Biz seçki axşamı digər namizədlərlə bir yerdə 9-u axşamı Dairə Seçki Komissiyasının qarşısına getdik, etirazımızı bildirdik və dedik ki, bu Azərbaycan seçki tarixində ən biabırçı seçkidir və bu nəticələr ləğv edilməlidir. Ondan sonra biz həmən dairənin qarşısında, yəni 3-cü sıralı xətai birinci seçki dairəsinin qarşısında yenə namizədlər toplandıq, 4 namizəd. Yenə etiraz etdik ki, bu total saxtakarlıq olub bu seçkilərdə və Hüseyin Bala Miralovov legitim millət vəkili ola bilməz. Etirazımızı etdik. Təbii ki, sosial mediada və internetdə bunu yüz minlərlə insan izləyib. Bunu hər kəsə girib baxa bilər. Və seçki günü səhər saat 8-dən, axşam saat 7-yə qədər və ondan sonra seçki prosesindən sonra mən bütün gün ərzində məntiqədə olmuşum. Və mənlə yanaşı internet televiziyaların jurnalistlər də olub və bütün proseslər çəkilib. Elə məntiq olub ki, metro səs sayılmaq. Apardılar bir dənə otaqda, protokollaşdırdılar. Həmən axsalında futbol maçı göstərdilər. Elə məntiq oldu ki, orada yenə mənim səhifəmdə video var ki, məntiqə sədə dedi ki, mənim təzqim qalxıb, mən heç bir iş görə bilmərəm. Və yaxud da 6 saylı məntiqədə ümumiyyətlə protokollar olmadı, dedilər ki, biz dairə məntiqəni ləğv edəcəyik, siz gedin. Və bir çox məntiqələrdə isə məni buraxmadılar içəri. Halbuki seçki qutarsa belə, səslərimə sayılmaz zamanı, səslərin sayılması zamanı, protokollar tərtib edilən zaman namizə, vəkilləri və səlahiyyət nümayəndəsi və müşahidəçilər, yəni seçki prosesinin iştirakçıları hər kəs rahatlıqla gəlib o səs verməyə sayə bilər, protokollar orada tərtib edilməlidir, hər bir müşahidəçiyə də peçatlanmalı protokollardan biri verilməlidir. Belə məntiqələr var, dedik, bizdə 2 ədəd protokol var, biz yalnız dairə seçki komissiyasına gedəndən sonra sizə verə bilər. Yəni, bütün bunlar göstərdi ki, bütün dairələrdə olduğu kimi 33 saylı xətai birinci seçki dairəsində seçki legitim deyil və kifayət qədər total saxtakarlıq olur. Və seçki günü axşamından ta bu günə qədər dairənin nəticələrinin ləğvi üçün mübarizə aparırıq və biz bu günə hazırlaşırdım ki, biz məktun əmən namizədlərlə danışdım. Qaçaq Nəbi küçəsi 7 Vanda mitin keçirmək üçün xətai rayon icra hakimiyyətinə müraciət edəcəkdik. İndi dairə ləğv edildi, bizim Xətaydə, yəni mənim namizəd olaraq edəcəyim mitinq təxirə düşdü, amma mən seçicilərə söz vermişdim ki, məntiq üzvlərinə demişdim ki, hər biriniz haqqında məhkəməyə müraciət edəcəm. Bugün axşam bir neçə məntiqə sədlərinin videosunu və şəkillərini tapışan vəzifələrin və digər məntiqə sədlərinin kim iştirak edibsə, hər biri haqqında prokuratura müraciət edəcəm. Çünki mən onlara xəbərdarlıq etmişdim səhər-səhər İnzibati Xətalar Məcəlləsi və Cinayət Məcəlləsindən çıxarış edib vermişdim ki, oxuyun. Yəni bilin ki, hansı məsələ cəlb ediləcəksiniz. Əslində bilməliydilər onu, çünki məntiqə sədri isə onlar maariflənməlidir və məsuliyyətlərini bilməlidir, amma biz də bilirik ki, məntiqə sədrləri və məntiqə üzvlərinin kifayət qədər məcəllədən xəbəri yoxdur. Hətta ATƏT-in belə hesabatında o yazılıb ki, çox təəssüf ki, məntiqə sədrləri və məntiqə üzvlərinin çoxu məcəllədən xəbəri yoxdur. Baxın, siz bayaq da bildirdiniz ki, 4 nəfərlə siz DSK-nın qabağında aksiya elədiniz və bunu ictimaiyyət də bildi. Ləğv olunandan sonra ola bilərmi ki, siz həmən 4 namizəd birləşib bir dənə namizədi rəhbər sürəsiniz? Mən seçki günü axşamından mənim səhifəmə, telefonuma onlarla, yüzlərlə seçki gəlir. Hətta mən küçəyə çıxanda belə mənə deyirdilər ki, siz üzülməyin, siz bizim vəkilimizsiniz zaten. Mən o insanların söz vermişdim ki, sona qədər sizin haqqınızı, hüququnuzu qoruyacaq. Və hətta seçki kampaniyasını öncə demişdim, ya mən bu seçki prosesində məhbus olacaq, ya mən öldürəcəklər, ya da haqqım çatan mandatı alacaq. Hakimiyyət namizədindən qarşı yanaşı, bir namizədə də orada qarşısı təşkil edilmişlər, biz onu etik olaraq demirik. Məndə məlumatlar var. Xətai rayon yaşılaşdırma idarəsi, Xətai rayon JEK-in rəisi, hakimiyyət qorxurdu ki, birdən cəmaat qalxan Hüseyin Balanı buraxan məsələ, digər müstəqil hakimiyyətə yaxın adamı buraxaq. Mən Bakı kənd təhsilində görsə demişdim ki, ola bilər ki, kimisə buradan buraxsınlar, güya siz seçmişsiniz, adı fərqli olacaq, fiziki duruşu fərqli olacaq, kafasama yeni olacaq. Mən təbii ki, yeni namizəd olacaq, çünki mən vuruşurdum, döyüşürdüm insanların səsini qorumaq üçün. Ədalətli seçki keçirilsin, kim seçiləcəksə o da olsun. Digər namizədlər necə qərar verəcək, mənimi dəstəkləyəcəklər, özü də namizəd olacaq, özləri bilər. Yəni, onlar seçim onlarındır, onların haqqıdır namizəd olmaq. Olacaqlar, bugün biz bir yerdə idik saxtakarlığa qarşı, kampaniya başlayacaq, biz yeni rəqib olacaq. Belə sizin alternativ özünü belə deyək, qələbə ya MSK qələbə çalmış kimi hesab edən Miralovov prezidentə təşəkkür etdi.
Sizcə onu prezident mi seçmişdi oraya, yoxsa xalq mı seçmişdi? Yoxsa təşəkkürünü xalqa mı etməli idi? Niyə məhz prezident etdi? Mən Hüseyin Balamirəlimi 2015-dən izləyirəm. Çünki mənim rəqdim olmuşdu 2015-dən. Hüseyin Balamirəlimovun, bilirsiniz, bunu mən demirəm, dram teatrın aktorları deyil, onun yazdığı əsərlər də plagiatdır. Hüseyin Balamirəlimovun 75 yaşı var. Bəlkə həyatında ilk dəfə düz söz dedi, o da bu açıqlaması idi. Onu xalq yox, onu prezident seçmişdir. Biz də göstərdik ki, xalqın yerinə, 47 min insanın yerinə bir nəfər qərar verə bilməz. Qərarı 47 min verəcək. Bir də yenidən bu seçki keçiriləndə əminsizmi yenidən həmən saxtakarlıqlar yerinə təkrarlanmasın? Seçici az gəldi. Bizim dairədə təxminən 2500-3000 adam gəldi. Onlar kim idi? Məktəb müəllimələri, bağçı işçiləri. Bir də hər hansısa namizədə tam bir simpatiyası olan adamlar. Böyük seçici gəlmədi. İndi biz kampaniya dönəmində deyəcəyik, bax, gəldiniz, az adam gəldi. Mən döyüşdüm, dairəni ləğv elətdirdim. Çox adam gəlsə, yenə mandatım alacağım. Yəni, mən həmişə demişəm, artıq bu ənənəvi siyasət getdi. Hakimiyyət bir qərar verəcək, siyasətçilər çıxıb bəyanat verəcək, bu da oldu nəticə, bir olmaz. Döyüşəcəyik. Mən çalışıram ki, prosesli insanlar ziyan görməz. Adamlar araşıb. Məsələn, mənə bizim telefonda, bu ölkədə kimsə şübhə yoxdur ki, siyasətçilərin telefonu dinlənilir. Diplomatik korpusdan belə telefonu dinlənir, bu yayıldı cəmiyyətə, öz televizorunu göstərdi. Hakimiyyət mənim telefonumu dinlir və bilir. Mənə bugünə qədər, ən azı mənim yaddaşımda 50 adam deyib ki, bunun hətta bir 10-15-i xanım olub. Bəy, biz hələ gələk. Hətta bunun içərisində müstəqil olan bəzi namizədlər var ki, yoxdur ortalıqda bizim dairədə. Onların yaxın qohumları belə mənə zəng edir. Sizin haqqınız əzilib, siz vuruşursunuz. Hara deyir, sonra gəlir. Mən demişəm, hələ ki, döyüşən tək mənim. Mən istəmirəm ki, kimsə bu prosesdə həbs olunsun, kimsə bu prosesdə əzilsin. Sabah da xalq yenə mənə səs verəcək, döyüşüm mandatımı alacaq. Yenə saxtakarlıq olacaq, yenə döyüşüm ləğv etdirəcək. Bax, yeri gəlmişkən, döyüşmək dedik. Ayın 16-sı mitik təyin olunub. Siz dairə ləğv olunandan sonra həmin mitikdə iştirak edəsinizmi və yaxud da D18 hərəkət olaraq? Mən ilk başdan demişəm, mənim iki misiyam var. Namizəd olaraq 33 yarı Xətai 1-ci seçki dairəsində mənə səs vermiş insanların səsini qorumaq. İkinci siyasətçi olaraq misiyam 125 seçki dairəsində baş verən total saxtakarlığa etiraz etmək. 16 fevral aksiyasında mən varam, iştirak edəcəm. İcazə verəcəklər icazəli, icazəsiz olacaq. Xalq çıxmasa da tək çıxacaq. Qoy insanlar görsün ki, heç kəs çıxmadır. Qorxdu tomalardan, maşınlardan, o kaskalı polislərdən, amma bir nəfər çıxdı, etiraz elədi. Mən insanlardan heç zaman döyüşməyi gözləmirəm. Və düşünmürəm ki, yüz minlər çıxacaq meydana. Mən hər zaman ona inanmışam ki, əgər insanlar görəcək ki, onun üçün ölməyə hazır olan bir insan var, insanlar ondan çıxacaq. Çünki indiyə qədər çox təəssüf ki, insanlar aldadılıb. İnsanlar yalnız mübarizəni virtual məkanda görür. Amma indi adamlar görəcək ki, onun içindən çıxan, heç bir qorxu görmədən onun haqqını qoruyan insanlar var. Mən 16 fevralda mitikdə olacağam. İcazəli oldu, icazəsiz oldu. Fərq yoxdur. Mən mitikə gedəcəm. Sağda başlayan polis idarəsi bizi çağırır. Mən gedəcəm orada. Və biz nə terror təşkilatıyıq, nə qarşı durmaya meyilliyik. Biz deyir, hakimiyyətə mən MSK-nın qabında dedim o gənclər yığılanda. Hakimiyyət qarşı durmaq istəmirsə, mütləq dairələr ləğv edilməlidir. Yəni bu seçki deyil. Bunu mən demirəm. Bunu hakimiyyətin bütün günü televiziyada məhdiyyəsini eləyən müğənnilər və aparıcılarla deyir. Və bunu digər insanlar da deyir. Yəni bu seçkidən kimsə razı ola bilməz. Rəy sorğularda var bir neçə kanallarda yerimi gəlmişəm, biz də keçirmişik və insanlar bu seçkidə total saxtakarlığa gedildiyini təsdiq edir. Bir sonuncu sualımız bundan ibarətdir ki, müqamət, yəni camiyənin ümumiyyətlə cəmiyyətin müqamət oldu bunlara bəzi məntəqələrdə, dairələrdə üzr istəyirəm, nəticələri ləğv etməyə məcbur qaldı. Yoxsa özləri həqiqətən könüllü mü gördülər ki, nələrsə baş verir və insanlar narazıdır? Bələdiyyə seçkisi bundan da bir yabıcı olmuşdu. Ümumiyyətlə elə bələdiyyələr vardı ki, orada bələdiyyə sədri öz qardaşı oğlu, baldız oğlu, qayın oğlu bələdiyyə seçdirir. Yəni, bir, iki soyaddan ibarət bələdiyyə formalaşdı. Rayonlarda da bu vardı, kəndlərdə vardı. Amma ləğv etmədilər. Ümumiyyətlə bu hökumət istəyir ki, elə parlament seçkilərdə, prezident seçkilərdə bələdiyyə səviyyəsində olsun. Rahat istədiklərini təyin etsinlər. Orada da form itirazına görə bir seçki keçirildi də. Amma indi hakimiyyət baxdı ki, artıq 2005 deyil, 2010 deyil, 2015 deyil. Yeni gənclər çıxıb, yeni siyasətçilər çıxıb. Bunları sən susdura bilməyəcəksin. Və bunları sən ittiham edə bilməyəcəksin. 92-də elədiyiniz oxu şərtləri eləməyin. Artıq yeni adamlar çıxıb və haqlarına dalmaq istəyir. O haqların ki, onların haqqıdır. Bu var. İki sosial mediada artıq aktivlik var yüksək səviyyədə. Bunun bir təsiri var. Üç, mən tam əminimlə deyim ki, 16 fevral mitingində bu da böyük bir təsir var.
Əgər 16 fevral mitinqi olmasaydı, əgər biz namizəd olaraq dairəmizin qabanda etiraz etməsəydik, bəzi namizədlər kimi elə bir A4-də yazacaqdıq ki, bu seçki saxtakarlıq olub, tanımırıq, yaysaydıq, hökumətə dedik, yayın geçsin də bir bəyanatı nə olacaq, bugün tanımayacaqsınız, sabah həmən parlamentin verdiyi qərarı yerinə yetirəcəksiniz. İnzibati məcəlləyə, cinayət məcəlləsinə, digər məcəllələrə dəyişdirəcək. Biz də həmin məcəllələrə uyğun olaraq hansı bir ərizəmiz gələcək və ya ona görə cərimələnəcəyik. Tanımadığımız parlamentə görə. Amma bu gün baxdı ki, o fərqlidir. Mən gecə saat 2-də dairəmə getmişəm. Gecə saat 2-də. ATƏT nümayəndələr 4-dədir. Sabahsı yenə getmişəm. Yenə gedəcəm. Və demişdim insanlara. İndi təbii ki, bu seçki dairə ləğv olundu və Əlbaba Bayramov, bizim dairə sədri, saxtakar və onun katibi saxtakar. Çünki bunu mən demirəm. Bunu Avropa İnsan Haqları Məhkəməsi deyir. Bu adamlar işdən çıxarılacaq. İndi biz o məntəqə desiplasiyasına deyəcək ki, bax, Əlbabanı çıxartdırdıq, cəzalandı, sən də o duruma düşün. Layiqətli seç keçirir. Bəlkə xalq gedib birinə ilə adama səs verəcək ki, ona layiqdir, yoxsa çıxarılmalıdır, qanunum. Çünki mən onu təqib edəcəm. Yəni, əgər dairə ləğv edilirsə, o seçkini keçirən komissiya məntiqi mütləq ləğv edilməlidir. Bu mütləq tələbimizdir. Bu başqa cür olmaz. Mən Əlbaba mənim səsimi dünən uğrayırsa, sabah yenə uğrayacaq. Yəni, bunun xüsusiyyəti uğurluqdur. Bunu başqa nə görürsünüz bundan? Və buna görə 60 min, 70 min dövlət cərimələnir. 60 qəpik bu dövlətdə bunun xeyri yoxdur. Niyə dövlət ona 70 min cərimələnməlidir? O dövlətin pulunu biz ödürük. Mənim vergimlə ödənir. Bir də dünən MSK-nın qarşısında aksiya oldu. Dünən Yozur İslam Sırağı gün. Onun da təsiri oldu mu bu məsələlərə? Təbii ki. Orada kimlər idi? Gənclər idi. Yeni simalar idi. Və artıq hökumət düşünməlidir ki, artıq onun alternativi özü formalaşdıra bilməyəcək. Televiziyalarla, hər hansı qara piyarla. Onun alternativi insanların içərisindən çıxan, alnı açıq, üzü açıq gənclər var ki, onlar barışmayacaq. Biz ölkəmizin Şimali Koreyanın eyni olmasını istəmirik. Biz Türkmənistanın eyni olmasını istəmirik. Biz dəyişmişik və dəyişəcəyik.